Paşinyan özü populist siyasetçidir. O küçük hərəkatıyla hakimiyyətə gəlib, o sosial şəbəkələr vasitəsilə PR-ını aparıb. Özü PR şıxdı da, belə dediğinde. Media sahəsində çalışıb, bəli, onu da deməli. Yəni, onun təfəkkürü birbaşa olaraq PR-a yönəlib. Yəni, əməl yox, sadəcə olaraq onun ətrafında çoxlu danışmaq və fantaziyalarını ortaya qoymaq. Ona görə də onun bu fəaliyyətinin bu istiqamətdə davam etdirməsində təəccüblü heç nə yoxdur. Amma məsələ burasındadır ki, indi o dərk etməlidir ki, dövlət idarəçiliyi PR vasitəsilə olmur. Burada əməli iş də var. Ona görə də mən düşünürəm ki, Rasim müəllim çox düzgün dedi ki, kimin nə danışmasından asılı olmayaraq, kimin hansı bəyanatla, hansı mövqedən çıxış etməsindən asılı olmayaraq, burada Azərbaycan tərəfi var, qalib tərəf, özünün mövqeyi olan tərəf və biz bu mövqeyimizdən geriyə çəkilməyəcək. Yəni bunu da istəyir Börbük olsun, istəyir Blinken olsun, istəyir digər dövlət rəsmiləri, yəni daha üst səviyyədə verilmiş bəyanatlarda da onlar bunu nəzərə almalıdırlar. Konkret Paşinyanın bəyanatına gəldikdə isə, bəli, o COP29 ərəfəsində imzalaya bilərik sənədi deyən bir bəyanatla çıxış eləyibdir. Amma bu sənədi imzalamaq üçün hansı konkret addımlar atılmalıdır? Əvvələn, sənədin 80% razılaşdırıldığını bildirir. Bəs qalan 20%, yəni yarımçıq sənəd, yarımçıq sülh deməkdir. Ona görə də yəni bunun özü də çox qeyri-ciddi bir belə deyə, yanaşmanı əslində ehtiva edir. Eyni zamanda, əgər biz Paşinyanın yanaşmasına baxsaq, o bəli 1991-ci il Almata deklarasiyasına ehtibas edir, ona əsaslanır və söylür ki, biz dövlət sərhədinin tanıyırıq. Amma ne üçünsə delimitasiya, demarkasiya məsələsində yarıda saxlayıb. Yəni, bəli, biz müəyyən bir intensiv bu sahədə irəliləyişlər gördük. Azərbaycan qeyri-anklav ərazilərinin, anklav ərazilərinin qaytarılmasına bağlı 4 kənd qaytarıldı. Bundan sonra biz müəyyən bir ərazidə delimitasiyanı apara bildik. Amma bu iş yarımçıq qalıbdır. Əgər COP29 ərəfəsində qərarlıdırsa, vaxt var və düşünürəm ki, bu istiqamətdə artıq əməli addımlar atıb, ilk növbədə dövlət sərhədi, yəni şərti sərhəddən söhbət gedir və bunun təhlükəsizlik üçün kifayət qədər təhdidləri var. Və bu şərti sərhəd terminini bir kənara qoyub, artıq dəqiq sərhədin tanınması məsələsi üzərində də addımlarını atmalıdır. Eyni zamanda, əgər Paşinyan çağırış edirsə ki, gəlin biz çərçivə sənədi imzalayaq, COP29, bəli, çox işlər var ki, görülməlidir və s. Onda qoy, yəni biz bunun haqqında yəqin danışacağıq, qoy konstitusiyaya dəyişiklik etməsi ilə bağlı da, edilməsi ilə bağlı da bir öhdəlik götürsün öz üzərinə. Çünki ertəliyib, 2027-ci ilə saxlayıbdır konstitusiyaya dəyişikliklə bağlı referendumun keçirilməsini. Onda əgər tez tələsik COP29-u bir sülh konfransına çevirmək istəyirsə, tarixi bir konfransa çevirmək istəyirsə öz ölkəsi üçün ilk növbədə, onda qoy bununla bağlı da öhdəlik götürsün üzərinə.